İlgar Hocam, zahmet olmasa deyirdiniz, bu bildirilir ki, invaziv radiologiya tibbin elə bir sahəsidir ki, burada adətən əməliyyat mümkün olmayan xəstələrə köməklik göstərilir. Yəni bu, buna bir aydınlıq gətirərdiniz ki, nə mənada əməliyyata əməliyyat mümkün olmayan, bu tibbi termin var, non-operable deyirlər də, əməliyyat mümkün olmayan xəstələrə köməklik göstərilir. Bu mənim biraz şəxsi fikrim olar. Mən özür istəyirəm, əvvəl elə bilirdim ki, bu alternativ üsuldur. Sən deməyəsən, sorundan məlum oldu ki, bu alternativ deyil, həm də eyni zamanda əməliyyat mümkün deyil, o anda artıq invaziv radiologiya devriyə gəlir. Bizim, bax, bunu aydınlıq gətirərdim. Bizim müayinə və müalicə üsullarımız bir çoxu sizin dediyiniz kimi, yəni ilk başda bir alternativ kimi düşünüldü və bir bu xəstəliklərə açıq əməliyyat, hər hansı bir cərrahi prosedur icra edə bilmədiyimiz vaxtlarda nə edə bilərik? Bu formada, yəni mənim bu şəxsi fikrimdir, yəni bu formada başlanılıb, müəyyən bir dövr keçdikdən sonra artıq bu üsulların nəinki alternativ, tamamən birincili və effektiv bir müalicə üsulu olduğu artıq görsəndi və ona görə də artıq bu sahəyə ehtiyac və bu sahə müraciətlərin sayı artdı. Yəni, bir növ mənim şəxsi fikrim olsa da, sanki dediyiniz kimi alternativ bir müalicə və müayinə üsulundan artıq birincili müayinə və müalicə üsullarına keçib bir dövrü yaşayırıq, yəni və ya da keçmişik artıq. Yəni bu üsulların effektliyi həm göz önündədir, həm bunu müalicə və müayinə həkimləri də hiss edir, faydasını görürlər. Təbii ki, bizim iş prosedurumuz necədir? Yəni, pasientə faydalı olmaq, pasientə ən az zərərlə, ən az travmatik bir müdaxilə ilə fayda göstərməkdir ki, bu üsulun da bu sahəsi inkişafı sürətlə artır. Necə ki, o əvvəllər bir üsul var idi, daha doğrusu son vaxtlarda bir üsul çıxıb yeni, o alqologiya, ağrı müalicəsi. Buna əvvəllər reanimasiya tədbirləri kimi baxılırdı, indi artıq ayrıca bir sahəyə çevrilir. Xüsusi bir həkimlər var ki, sırf bunun üzərində deməli, fokuslanıblar. İndi eyni zamanda invaziv radiologiyada ayrıca bir üsul kimi artıq büsat almaqdadır və effektivliyini göstərir.